Real Ankara'dan xəbər verir. Hazırda Türkiyənin paytaxtında yerləşən və eyni adı daşıyan Ankara Universitetinin hüquq fakültəsindəyik. Hansı ki, məhz bu universitetin qurulmasında Azərbaycanın və Türkiyənin tarixi şəxslərindən biri, önəmli adlarından biri Əhməd bəy Ağaoğlunun ən böyük belə deyək, işlərindən biri olub və onun qatqısı olub bu universitetin qurulmasına, belə deyək, qurucularından bir olub Əhməd bəy Ağaoğlu və məhz bugün Əhməd bəy Ağaoğlu 150 illik yubileyi burada qeyd olundu Əhməd bəy Ağaoğlunun və onun tarixdə qoyduğu izlərdən danışıldı, eləcə də Azərbaycan və Türkiyə üçün etdiyi və gördüyü işlərdən bəhs edildi. Müxtəlif şəxslər var idi və qeyd edeyim ki, məhz bu universitet Əhməd bəy Ağaoğlunun da xüsusi belə deyək, anılması üçün, adının yaşadılması üçün bu universitetin məhz hüquq fakültəsində olan dərs otaqlarından birinə onun adı verildi və bu otaq artıq bir neçə müddətdir düşünülürdü ki, belə bir otaq yaradılsın Əhməd bəy Ağaoğlunun xatirəsinə və bu otağın təmiri də məhz Azərbaycanın Türkiyədəki səfirliyi tərəfindən həyata keçiriləcək və tam hazır vəziyyətə gətiriləcək. Qeyd edim ki, Azərbaycan Vəkillər Kollegiyasının sədri Anar Bağırov da iştirak eləyirdi bu tədbirdə və o Ankara Universitetinə Əhməd bəy Ağaoğlunun doğulduğu Şuşa şəhərinin simvolu hesab olunan məscidin fotosunu təqdim etdi, yəni əl işi olan rəsm əsərini təqdim etdi. Anar Bağırov real açıqlamasında bunu belə əsaslandırdı. Hədiyə etdiyim rəsim Şuşa Gövhər Ağa Cümə Məscidinin rəsmi idi. Məqsəd o idi ki, həm Əhməd bəy Ağaoğlu, həm onun qızı Süreyya Ağaoğlu Türkiyənin məşhur ictimai xadimlərindəndirlər və məlum olduğu kimi Süreyya Ağaoğlu Türkiyənin ilk qadın vəkilidir. Və bu baxımdan təbii ki, Süreyya Ağaoğlu kimi, Əhməd bəy Ağaoğlu kimi insanlar Azərbaycan və Türkiyə hüquq cəmiyyələrini birləşdirən dəyərlərdirlər, şəxsiyyətlərdirlər. Və təbii ki, mən çox istərdim ki, həmin o rəsim Vəkillər Kollegiyasının hədiyyəsi kimi Ankara Dövlət Universitetinin hüquq fakültəsində bir görkəmli yerdə asılsın və burada təhsil alan tələbələr, hər kəs sual versin ki, bu rəsim haranın təsviridir, yəni Şuşanın hal-hazırda işğal altında olan və hər bir Azərbaycanlının, hər bir hesab edirəm ki, Türkün, belə deyim də, ürək ağrısı olan Şuşanın ən görkəmli, ən tanınmış rəmzlərindən biridir. Gövhər Ağa Məşidi Azərbaycanın dəyəridir, Azərbaycanın tarixi memarlıq abidəsidir. Bugün orada ermənilər tərəfindən aparılan işlər və müxtəlif o təmir filan təbii ki, bir məqsəd güdür ki, onun tarixi keçmişini silsinlər. Ona başqa ad qoysun, versinlər. Amma bu mümkün deyil. Çünki Şuşada yerləşən o məscid, o əslində Azərbaycanın xalqının, belə deyim də, dəyəridir. Yəni, tarixidir. Və Azərbaycan xalqı heç vaxt o məscidin keçmişini, ümumiyyətlə Şuşanın keçmişini, tarixi abidələrini unutmayacaq. Və eyni zamanda mən bu məsələyə Türkiyə vəkillərinin də diqqətini cəlb etmək istədim. Çünki əldə etdiyimiz razılığa görə, növbəti ildə Türkiyə Barolar Birliyi ilə birgə həm Xocalı soyqırımı ilə bağlı silsilə tədbirlər, eyni zamanda Qarabağa işğala son aksiyalarının keçirilməsi nəzərdə tutulmuşdu tərəfimizdən. Mətin Feyzoğlu Türkiyə Barolar Birliyinin başqanı ilə artıq bugün görüşümüzdə bu cür razılıq əldə etmişik. Birlikdə bütün bu tədbirləri silsilə şəkildə həyata keçirəcəyik. Türkiyə və Azərbaycan vəkilləri bir yerdə, bir vahid birlik, bir güc olaraq axıra dək Azərbaycana, Türkiyə qarşı olan haqsızlıqda biz birgə mübarizə aparacaq. Bu bizim əsas məqsədimizdir, niyyətimizdir, hədəfimizdir və ən əsas odur ki, hər iki vəkillik qurumunun belə deyim də, fəaliyyətlərinin bəlkə də elə təməlidir. Və
Qeyd edelim ki, Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən, hansı ki bu sərəncam 2019-cu ilin aprel ayında imzalandı və sərəncama əsasən tarixi şəxs olan Əhməd Bəyağoğlunun 150 illik yubileyi həm Azərbaycanda, həm də Azərbaycandan kənarda keçiriləcək. Bəli, bununla bağlı bugünkü tədbir və ümumiyyətlə Əhməd Bəyağoğlunun Türkiyə üçün önəmindən danışmaq üçün məhz Ankara Universiteti Hüquq Fakültəsinin dosenti Cavid Abdullahzadəni dəvət eləmək istəyirəm. Bura Cavid müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Bəli, danışaq, Əhməd bəy Ağaoğlu Türkiyə üçün kimdir? Və ümumiyyətlə Ankara Universiteti üçün də eyni zamanda. Bəli, Əhməd Ağaoğlu əslində Türkiyə üçün çox böyük bir şəxsiyyətdir. Hər tərəfli olaraq mətbuatında, siyasi həyatında böyük bir mütəfəkkirdir. Amma biz burada əsasən onun üzərində bəlkə dayandıq ki, Əhməd Ağaoğlu bir də Türkiyə hüquq sahəsində Türkiyədə çox böyük bir şəxsiyyətdir. Bu, hal-hazırda içində bulunduğumuz bu konferans salonunda içində olduğu Ankara Dövlət Universitesi Hüquq Fakültəsi 1925-də Böyük Atatürk'ün xüsusi göstərişi üzərlə yeni Respublikanın hüquq sistemini öyrənəcək, yeni hüquqçuları yetişdirmək üzərə qurulmuş bir fakültədir. Və o quruluşunda əlamətlər hadisədir ki, bizim üçün böyük bir fəxirdir ki, onun quruluşunda Əhməd Ağaoğlu da var. Əhməd bəy Ağaoğlu bizim fakültənin qurucu 6-7 hocasından, müəllimindən, baş müəllimindən biridir. Profesor ünvanı ilə və çox əlamətlər bir hadisədir ki, o vaxt için yəni yeni bir respublikanın yeni konstitusiyası qəbul edilir və bu hüquq fakültəsində yeni respublikanın yeni hüquqçuları yetişdiriləcək və onlara konstitusiya hüququnu Əhməd Ağaoğlu öyrədəcək. Əhməd Ağaoğlu 5 il boyunca 1925-dən 1930-a qədər bizim hüquq fakültəsində baş müəllim olaraq, yəni professor olaraq konstitusiya hüququ dərsi vermişdir. Yer-yer hüquq fəlsəfəsi, yer-yer hüquq tarixi sahəsində də, mövzularda da çıxışlar eləmişdir. O nedenle Əhməd Ağaoğlu bizim için, yani Ankara hukuk için böyük bir dəyərdir. Biz, çıxışımda da mən söylədim, biz Ankara hukukluların elə bir özünlə fəxr elədiyi bir fəlsəfəmiz var. Ankara hukuk anlayışı, Ankara hukuk zihniyyəti. Biz Ankara hukuk ayrıca ayrıyıq. Bu zihniyyət əslində oturdan ən önəmli şəxsdə Əhməd Ağaoğlu. Daha 1925-dəki, yəni hətta 24-də məclisdəki, milli məclisdəki, parlamentdəki görüşlərdə başqa bir millət vəkilinin İstanbulda bir hüquq fakültəsi varkən nədən Ankara'da yeni bir hüquq fakültəsi qurulur dediyində Əhməd Ağaoğlu yerdən söz açaraq bu yeni bir zehniyyətdir. Bu respublika, yeni respublikanın yeni mütəfəkkirlərini yetişdirəcək. Çünki o zamana qədər var olan İstanbul Hüquq Fakültəsi daha çox Osmanlı'nın son dönəmində, yəni köhnə hüquq sistemini təmsil edən bir hüquq fakültəsidir. Amma Ankara hüquq yeni respublikanın yeni anlayışını təmsil edəcək və onu ən başda da təmsil edəcək şəxs Əhməd Ağaoğludur. Təşəkkür edirəm. Ben təşəkkür edirəm, sağ olun. Bəli, Əhməd bəy Ağaoğlu bugün Ankara Universitetində anıldı. Qeyd edelim ki, Anadolu Agentliyinin də əsas qurucularından biridir. Əhməd bəy Ağaoğlu məhz bugün ona görə də Anadolu Agentliyinin Əhməd bəy Ağaoğlu haqqında hazırladığı sənədli filmdə təqdim edildi. Real TV-ni izləməkdə davam edir.